Uşaqlar, sinifimiz istidirmi? Bəli! Sumqayıtda şəhər mərkəzi ilə yanaşı nisbətən kənar ərazilərdə fəaliyyət göstərən təhsil müəssisələri də istiliklə təmin edilib. Buna misal olaraq Hacı Zeynalabdin qəsəbəsində yerləşən 6 nömrəli tam orta məktəbi göstərmək olar. Noyabrın 15-dən etibarən məktəbə istilik verilib. 2021-2022-ci tədris ilində faiz qış mövsümünə hazırlığının yoxlanılması məqsədi ilə əvvəlcədən monitorinqlər aparılıb. Monitorinq zamanı qazanxanalar, istilik xətləri, radiatorlar yoxlamadan keçirilib və aşkarlanmış nöqsanların aradan qaldırılması üçün operativ tədbirlər görülüb. Məktəbdə şagirdlərin rahat və isti otaqlarda təhsil almaları üçün hər bir şərait yaradılıb. Bizim məktəbimizdə noyabr ayının 15-dən istilik sistemləri işlək vəziyyətdədir. Biz burada isti və rahat şəkildə təhsil alırıq. Bizim məktəbimizin qış aylarında istilik sistemi ilə təmin olunması dərslərimizə də müsbət təsir göstərir. Bildirək ki, 6 nömrəli tam orta məktəbdə 1745 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 125 müəllim məşğul olur. Ötən il məktəbin qəbul faizi 70 olub. 2 nəfər 600-dən yuxarı bal toplayıb. Bir təməllü sinifdə təhsil alan 24 şagirdin hər biri tələbə adını qazanıb. Stansiya Sumqayıt ərazisində yerləşən 43 nömrəli tam orta məktəbdə də istiliyin təmin edilməsi məqsədi ilə qış rejiminə keçilməmişdən öncə sıradan çıxmış radiatorlarda təmir işləri aparılıb. İstilik xətləri yenilənib, tüstü borularında müvafiq qurumlarla birlikdə təmizlik işləri, həmçinin qap pəncərələrin zəruri təmiri yerinə yetirilib. Yaxşı təhsil almamız üçün məktəbimizdə hər cür şərait yaradılmış istilik sistemi ilə tam təmin olunmuşdur. Ən böyük arzum ali məktəbə qəbul olan məzunlarımızın şəkli olan tabloda özümü görməkdir. Məktəbdə istilik sistemlərindəki müəyyən edilmiş problemlərin aradan qaldırılması istiqamətində görülmüş işlərlə yanaşı, cari problemlərin aradan qaldırılması da diqqət mərkəzində saxlanılır. Bildirək ki, məktəbdə 762 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 51 müəllim məşğul olur. Məktəbimizi çox sevirik. Məktəbimiz istilik sistemi ilə çox gözəl təmin olunub. Sinifimiz çox istidir. Ona görə də biz sinifimizin havasını tez-tez dəyişməli oluruq. Ötən il məktəbi bitirən abituriyentlərin 73% tələb adını qazanıb. Bir nəfər məktəbi gümüş medalla başa vurub. Qəbul imtihanlarında bir məzun 600-dən, 7-si isə 500-dən yuxarı bal toplayaraq tələb adını qazanıb. Bəli, bugün Sumqayıt təhsilinə diqqət və qayğı yüksək səviyyədədir. Şəmistan Fikrətli Elbrus İsmailov, Dünya TV.